Şahın mirası, həyatın əsl səsi qədim Azərbaycanın ucsuz-bucaqsız düzənlikləri, dağların sərin və əzəmətli qoynunda, axan çayların səsküyü və meşələrin incə fısıldadığı nağıllarla örtülmüş Kiçik Şahzadə kəndi min illik ənənələrin, ataların hikmətinin və insan ruhunun dərin sirlərinin izlərini daşıyan böyük bir roman kimi davam edirdi. Hər səhər dağların zirvələrindən aşağı süzülən qızılı günəş şüaları kəndin dar daş yollarını və köhnə evlərin səssiz divarlarını oyadır, torpağın zəngin nəm ətirini bütün sakinlərə təqdim edirdi. Lakin bu təbiət möcüzəsinin yanında kəndin ürəyində əşya kimi bir simvol da var idi. Keçmişdə bürünmüş əbədi ədalətin, mərhəmətin və sarsılmaz sevginin simvolu o, təkcə maddi sərvət və güc deyil. Həqiqətən də insan ruhunun dərinliyində gizlənən əbədi dəyərlərin mirasçısı kimi yadda qalıb. Kənd sakinləri üçün ən qiymətli xəzinə maddi sərvətlərdən çox, atalarının bizə buraxdığı müqayisə olunmaz dəyərlərdə idi. Sevgi, mərhəmət, ədalət və dürüstlük. Nəsildən nəsilə ötürülən bu dəyərlər hər kəsin qəlbində iz buraxır, həyatın hər çətinliyini sevgi və inamla aşmağa təkan verirdi. Lakin son zamanlarda kəndin üzərində çətin günlərin, itkilərin və qaranlıq gecələrin kölgəsi düşməyə başlamışdı. Hər kəs sanki itirilmiş nəzarətinin öz içindəki sarsılmış ümidləri və dərin kədəri yenidən tapmağa çalışırdı. Gənc Murad Məmmədovlar nəslinin övladı, uşaqlıqdan bəri kəndin dar daş yollarında, köhnə evlərin sükutlu divarlarında və atalarının eşq dolu nağıllarında böyümüşdü. Onun atası, qoca Hacı Əli bəy, hər axşam ocağın qarşısında toplanan ailə üzvlərinə deyərdi: "Həyat böyük bir roman kimidir, hər səhifəsində acı ilə şirin, kədər ilə sevinc bir araya gəlir. Biz bu romanı atalarımızın bizə buraxdığı əbədi dəyərlərlə yazırıq və qəlbimizdə yanan o həqiqət səsi bizim gələcəyimizə ümiddir." Bu sözlər Muradın qəlbində sarsılmaz inam və əzmkarlıq toxuması kimi dərin izlər buraxmışdı. Ona həyatın əsl mənasını, insanın öz içindəki doğru səsi və ədaləti tapmaqda yardımcı olurdu. Lakin kəndin həyatı indi daha da çətin və sərt idi. İqtisadi çətinliklər, ağır qış fırtınaları, su və ərzaq çatışmazlığı insanların həyatını zəiflətdi. Sanki hər kəs öz nəzarətini itirmiş, qəlbində dərin yaralar daşıyırdı. Hər kəs keçmişin ağır itkilərinin, unudulmuş xatirələri və yaşanan acıları bir araya gətirərək, gələcəyin parlaq səhifələrini yenidən yazmaq üçün öz hissəsini tapmağa çalışırdı. Bir gün Murad təsərrüfat işləri ilə məşğul olmaq üçün erkən səhər yola çıxdı. O, Ataya Qürur Əun üzərində kəndin dar daş yollarını keçərək uzaq, sakit meşələrin arasında yerləşən, sərin və dərin bir dərəyə çatdı. Bu dərənin suları sakitcə axır, sanki zaman burada dayanmışdı, hər şey öz təbii dövranında davam edirdi. Murad dərənin kənarında dayanıb, suyun incə səsinin, dalğaların yavaş hərəkətini diqqətlə dinlədi. O, bu səsdə keçmişin itirilmiş ümidlərinin, qəlbində yığılan kədərin incə izlərini eşitdi. O an Murad öz içində sarsılmaz bir qərara gəldi. Həyatın hər anı, nəzarətin itirildiyi, qəlbdə yaralar buraxan anlar, eyni zamanda yeni başlanğıcların, təzə ümidlərin və həqiqətin doğduğu anlardır. Mən itirilmiş nəzarətimi və qəlbimdə yanan doğru səsi yenidən tapmalıyam. Bu dərin səyahət və düşüncələr Muradı yalnız öz həyatında deyil, həm də kəndin ruhunda dəyişiklik yaratmağa məcbur etdi. O, kəndə qayıtdıqdan sonra Qəlbin Səsi adlı bir layihə başlatdı. Layihənin məqsədi hər kəsin öz hissəsini dinləməsi, atalarının eşq dolu nağıllarını və dəyərlərini yenidən canlandırması, həyatın ən çətin anlarında belə qəlbdə yanan o doğru səsi, ədalətin, sevginin və mərhəmətin sarsılmaz işığını itirməməsi idi. İlk iclas zamanı Murad səmimi və dərin səs tonunda kənd sakinlərinə müraciət edərək belə dedi: "Əziz dostlar, həyatımızın hər anı, nəzarətin itirildiyi, kədərin dərinləşdiyi anlar bizə yeni ümidlər və təzə başlanğıclar doğurur. Biz atalarımızın eşq dolu nağıllarının, onların bizə buraxdığı müqayisə olunmaz dəyərləri unutmadan, qəlbimizdə yanan o doğru səsi tapmalı və onu həyatımızda yaşatmalıyıq. Həqiqət, bizim qəlbimizdə yanan o səsdir, o, bizə hər çətinliyi sevgi və mərhəmətlə aşmaq üçün yol göstərir." Bu sözlər kəndin hər küncündə, hər ürəkdə dərin rezonans doğurdu və Qəlbin Səsi layihəsi kəndin mədəni həyatında və iqtisadi inkişafında böyük dəyişikliklərə səbəb oldu. Kəndin gəncləri Muradın rəhbərliyi ilə öz həyatlarında itirilmiş nəzarəti və sarsılmış ümidləri tapmağa başladılar. Gənc Tural, Fatimə xanım, Ramil və digər gənclər atalarının öyrətdiyi müqayisə olunmaz dəyərləri öz həyatlarına tətbiq edərək kənd təsərrüfatında, məktəblərdə və bazarlarda yeni metodlar və ideyalar ortaya qoydular. Hər kəs həyatın inkubasiya prosesində doğan yeni başlanğıcları və itirilmiş nəzarəti yenidən qazanmağın mümkünlüyünü dərk edirdi.
Məktəbdə müəllimlər uşaqlara həyatın hər anını diqqətlə dinləməliyik, hər kədərin, hər acının içində gizlənən ümid və doğru səs bizə gələcəyin parlaq səhifələrini açır, deyərək gələcək nəsillərə inam bəxş edirdilər. Kəndin iqtisadiyyatında isə yeni istehsal metodları və modern texnologiyaların tətbiqi məhsuldarlığı artırdı və kəndin həyat şəraitini yaxşılaşdırdı. Lakin ən əsası, hər kəs bu inkişafın yanında atalarının eşq dolu nağıllarını və dərin dəyərlərini ürəklərində yaşadaraq həyatın hər çətinliyini sevgi və inamla aşmağı bacardı. İnsanlar itirilmiş nəzarəti və sarsılmış ümidləri yenidən tapdılar və qəlbdə yanan o doğru səs, onların həyatında yeni başlanğıcların və müqayisə olunmaz ümidin təcəssümü oldu. Murad, qürur adlı atı ilə keçdiyi uzun və mənalı yolculuqda, hər addımında, hər nəfəsində öz qəlbində yanan o sarsılmaz ümid və sevgi işığını hiss edirdi. Qürur onun ritmik addımları ilə keçdiyi hər daş, hər yarpaq ona atalarının eşq dolu nağıllarını və həyatın sarsılmaz ümidini xatırladırdı. Bu mənzərələr ona insan ruhunun nə qədər zəngin və güclü olduğunu, hər kədərin, hər acının öz içində yeni ümidlər və dərslər doğurduğunu bir daha sübut edirdi. Zaman keçdikcə qəlbin səsi, itirilmiş nəzarət və yenidən doğuş layihəsi kəndin hər küncündə, hər evində və hər bazarında öz izini buraxdı. Sosial iclaslarda, ailə evlərində və məktəblərdə kənd sakinləri atalarının eşq dolu nağıllarını, keçmişin ağır dərslərini və gələcəyin parlaq ümidlərini paylaşaraq öz hissəsini dinləməyi öyrəndilər. Hər kəs həyatın inkubasiya prosesində doğan yeni başlanğıcları və itirilmiş nəzarəti yenidən qazanmağın mümkünlüyünü dərk edirdi. Hər kəs həyatın ən çətin anlarında belə qəlbində yanan o sarsılmaz ümid işığını, o doğru səsi eşidərək öz nağıllarını sevgi və inamla yazmağa davam edirdi. Bir neçə il sonra Kiçik Güldən kəndi yalnız modern təsərrüfatın və iqtisadi inkişafın simvolu değildi, o, eyni zamanda atalarının eşq dolu nağıllarını, dərin dəyərlərini və insan ruhunun sarsılmaz gücünü nümayiş etdirən bir mədəniyyət mərkəzi kimi tanındı. Kəndin hər kəsi həyatın ən çətin anlarında belə qəlbində yanan o doğru səsi, o müqayisə olunmaz ümid işığını itirmədən gələcəyə doğru addım atmağı bacardı. Müəllimlər uşaqlara həyatın hər anını diqqətlə dinləməli və qəlbimizin səsini eşitməliyik, çünki o səs bizə gələcəyin parlaq səhifələrini açır, deyərək gələcək nəsillərə ümid bəxş edirdilər. İndi də hər səhər günəşin qızılı şüaları ilə başlayan, hər axşam ulduzların sönük işığında bitən o sakit gecələrdə Kiçik Güldən kəndinin hər bir sakinin qəlbin səsi, itirilmiş nəzarət və yenidən doğuş layihəsinin və hakimin səsi, qürurun və sevginin nağılı dastanının gətirdiyi dərin dəyişiklikləri ürəklərində daşıyır, atalarının eşq dolu nağıllarını və dərin dəyərlərini unutmadan həyatın hər səhifəsini sevgi, mərhəmət və inamla yazmağa davam edirdilər. Bu dastan Tolstoyun böyük romanlarında təsvir olunan kimi insan ruhunun ən dərin qatlarından doğan, həyatın hər səhifəsində, hər cümləsində dərs və ümid, sevgi və mərhəmət daşıyan müqayisə olunmaz bir hekayə idi. Hər kəs bilirdi ki, həyatın ən böyük xəzinəsi maddi sərvətlərdə deyil, qəlbdə yanan, insan ruhunu dərinliyində işıqlandıran o müqayisə olunmaz ümid və sevgi işığıdır. O işıq isə həyatın inkubasiya prosesində doğan təzə ümid, diqqətli dinləmə və sarsılmaz sevginin təcəssümü olaraq əbədi yaşayır. Beləliklə, Kiçik Güldən kəndi atalarının öyrətdiyi müqayisə olunmaz dəyərləri və qəlbdə yanan, diqqətlə dinlənən doğru səsi ürəklərində saxlayaraq həyatın hər çətinliyini sevgi, mərhəmət və inamla aşdı və gələcək nəsillərə də bu sarsılmaz gücün, diqqətli dinləmənin və müqayisə olunmaz dəyərin canlı təcəssümünü miras qoydu. Gələcək nəsillər bu dastandan ilham alaraq həyatın ən qaranlıq gecələrində belə qəlblərində yanan o müqayisə olunmaz ümid və diqqətli səsi itirmədən öz nağıllarını sevgi və inamla yazmağa davam edəcəklərinə sarsılmaz inam bəxş etdilər. Hər kəs bilirdi ki, həyatın ən böyük zənginliyi maddi sərvətlərdə deyil, qəlbdə yanan, insan ruhunu dərinliyində işıqlandıran o müqayisə olunmaz ümid, sevgi və mərhəmət işığıdır. O işıq isə həyatın inkubasiya prosesində doğan təzə ümid, diqqətli dinləmə və sarsılmaz sevginin təcəssümü olaraq əbədi yaşayır. Beləliklə, həqiqətin axtarışı, qəlbin əsl səsi adlı bu dastan Kiçik Güldən kəndinin daş divarlarında, qoca ağacların yarpaqlarında və axan çayın sularında əbədi izlər buraxaraq insanlara həyatın ən çətin anlarında belə qəlbdə yanan, diqqətlə dinlənən sarsılmaz ümid və sevgi işığının nə qədər qiymətli olduğunu xatırlatdı. Hər kəs atalarının eşq dolu nağıllarını və dərin dərslərini ürəklərində saxlayaraq öz nağıllarını sevgi, mərhəmət və inamla yazmağa davam etdi. Bu, Tolstoyun böyük romanlarında təsvir olunan kimi insan ruhunun ən dərin qatlarından doğan, həyatın hər anında yeni başlanğıclar, müqayisə olunmaz ümid və sevgi ilə dolu sarsılmaz bir hekayə idi.
Gələcək nəsillər bu dastandan ilham alaraq həyatın ən qaranlıq gecələrində belə qəlblərində yanan o müqayisə olunmaz ümid və diqqətli səsi itirmədən öz nağıllarını sevgi və inamla yazmağa davam edəcəklərinə sarsılmaz inam bəxş etdilər. Hər kəs bilirdi ki, həyatın ən böyük xəzinəsi maddi sərvətlərdə deyil, qəlbdə yanan, insan ruhunu dərinliyində işıqlandıran o müqayisə olunmaz ümid, sevgi və mərhəmət işığıdır. O işıq isə həyatın inkubasiya prosesində doğan təzə ümid, diqqətli dinləmə və sarsılmaz sevginin təcəssümü olaraq əbədi yaşayır. Beləliklə, kiçik güldən kəndinin hər kəsi hər səhər günəşin qızılı şüaları ilə oyanıb, hər axşam ulduzların sönük işığında öz nağıllarını yazmağa davam etdilər. Hər kəs atalarının eşq dolu nağıllarının dərin dəyərlərini və qəlbində yanan o diqqətli səsi, o müqayisə olunmaz ümid işığını eşidərək həyatın hər səhifəsini sevgi, mərhəmət və inamla davam etdirdi. Bu dastan Tolstoyun böyük romanlarında təsvir olunan kimi insan ruhunun ən dərin qatlarından doğan, həyatın hər səhifəsində, hər cümləsində dərs və ümid, sevgi və mərhəmət daşıyan müqayisə olunmaz bir hekayə idi. Gələcək nəsillər bu dastandan ilham alaraq həyatın ən qaranlıq gecələrində belə qəlblərində yanan o müqayisə olunmaz ümid və diqqətli səsi itirmədən öz nağıllarını sevgi və inamla yazmağa davam edəcəklərinə sarsılmaz inam bəxş etdilər. Hər kəs bilirdi ki, həyatın ən böyük zənginliyi maddi sərvətlərdə deyil, qəlbdə yanan, insan ruhunu dərinliyində işıqlandıran o müqayisə olunmaz ümid, sevgi və mərhəmət işığıdır. O işıq isə həyatın inkubasiya prosesində doğan təzə ümid, diqqətli dinləmə və sarsılmaz sevginin təcəssümü olaraq əbədi yaşayır. Beləliklə, həqiqətin axtarışı, qəlbin əsl səsi adlı bu dastan kiçik güldən kəndinin daş divarlarında, qoca ağacların yarpaqlarında və axan çayın sularında əbədi izlər buraxaraq insanlara həyatın ən çətin anlarında belə qəlbdə yanan, diqqətlə dinlənən sarsılmaz ümid və sevgi işığının nə qədər qiymətli olduğunu xatırlatdı. Hər kəs atalarının eşq dolu nağıllarını və dərin dərslərini ürəklərində saxlayaraq öz nağıllarını sevgi, mərhəmət və inamla yazmağa davam etdi.